Turistlərin tez-tez səfər etdiyi ərazilərdə ən çox satılan məhsullar arasında sərinləndirici içkilər xüsusi yer tutur, xüsusən də yay aylarında. Amma bu içkilərin demək olar ki, hamısı sənaye üsulu ilə qablaşdırılmış şirələrdir mineral qazlı və qazsız sular da. Kafe və restoranlarda isə təqdim edilən içkilər yenə də sənaye üsulu ilə qablaşdırılmış içkilərdir. Ancaq insanlar bu içkiləri elə şəhərlərdə də alıb içə bilərlər. Təbiəti zəngin zonalarda turistlərə fərqli içkilər təqdim etmək olarma? Əlbəttə olar. Həyətyanın sahillərindəki meyvə və qələmeyvələrdən, meşə və dağlarda bitən yabanı meyvələrdən, şəfalı otlardan hazırlanan sərinləndirici içkilər turistlərə fərqli ağız dadı, fərqli təəssürat yaşada bilər. Beləcə ləri ev şəraitində gigiyenik qaydalara əməl etməklə yüksək keyfiyyətlə hazırlayıb qablaşdırıb yaxın ərazilərdəki kafe və restoranlara toptan və pərakəndə şəkildə və yaxud da turistlərə birbaşa özlərinə satmaq olar. Yeni biznesiniz uğurlu olsun.